Əməkdar artist, gülbahar şürülü, səhər-səhər verilişinin qonağı olur. İlk az, axşam aza, istinadən bildirir ki, qarmon ifadçı proqrama nəvəsi ilə birlikdə gəlir. Musiqisi bildirib ki, Mədinə qızının övladıdır. Bir müddət əvvəl görünüşündə dəyişiklik edən Gülbahar Şürlü kimi məni Mələk xanım Əyibovaya, kimi Mənzurə Qısayevaya oxşatdı. Amma əvvəlki görünüşümə qayıtdım deyib.